Əlövsət müəllim, bu günə qədər İlgiz bəyin axtarışı ilə bağlı bir gündən artıqdır ki, axtarış davam edir. Siz tez-tez bizə açıqlamalar verirsiniz. İndi yekun olaraq nə oldu İlgiz bəyin axtarışı ilə bağlı? Nələrə nail ola bildik? Bu vəziyyət barədə hesab edirəm ki, ictimaiyyətə müəyyən qədər məlumatlar çatdırılıb bu barədə. Məsələ buradadır ki, deməli, mən əvvəldən də Daxili İşlər Nazirliyinə də, Daxili İşlər Nazirliyinə müraciət eləmişəm, dövlət orqanlarına, müvafiq dövlət orqanlarına müraciət eləmişəm və əvvəldən hələ Elgiz Sadıqovun saxlanılmasından, tutulmasından əvvəl müraciət eləmişəm ki, bunu narkotiklə digər bu ənənəvi ki, günahlandırma texnologiyaları var. O texnologiyalardan istifadə edib yenə də tuta bilərlər. Necə ki, 2015-ci ildə mənim maşınıma narkotik qoyub oğlum Elgiz Sadıqovu həbs eləmişdilər. Bu barədə məlumat da vermişəm ki, yəni biz narkoman deyil, silah gəzdirmir, ayrı bu kriminal hərəkətlərə meyilli deyil. Yəni, əgər doğrudan da bir hadisə baş versə, bu o deməkdir ki, bu ancaq şərləməkdir. Yəni, bəri başdan da bunu bəyan edirəm və bunu bəyan edəndən sonra da o qədər insanlar ağılsız gərək ola ki, deyək ki, ya üstündə narkotik hərləsin, ya silah hərləsin, ya bir şey eləsin ki, bilə-bilə ki, belə bir şey yox. Dəfələrlə də müraciət eləmişəm ki, əgər doğrudan da mənim oğlum axtarışdadırsa, əgər işləyirsinizsə, mən özüm götürüm, gəlim və heç bir reaksiya olmuyor. Heç bir reaksiya olmuyor və nəticədə də dünən artıq o dediklərimiz baş verdi. Yəni, oğlum Elgiz Sadıqovu Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinin əməkdaşları Emin adlı şəxs, bir də başqa bir nəfər işlədiyi yerdə gəlib oğlumu orada Nəsimi rayonunun ərazisində heç bir əsas olmadan, hüquqi əsas olmadan saxlayıblar, aparıblar, həm də ki, orada özbaşına əməliyyat aparmağa ixtiyarları belə olmadan saxlayıb aparıblar. Qanun pozuntusudur bu. Yəni, buna yol vermək qanun vericiliyinə mümkün deyil, olmazdı, amma bunlar bunu eləyiblər. Və dünəndən bəri də biz axtarmadığımız nə qədər ki, bu ehtimal oluna bilər ki, bunlar harada olar, mənim oğlumu hara apara bilərlər, bu yerlərin hamısını axtarmışıq. Hamısında da bizə rədd cavabı veriblər ki, sizin oğlunuz Elgiz Sadıqov burada deyil. Bu, yəni, 12-ci polis bölməsində də deyiblər bizdə deyil. 19-cu polis bölməsinin ərazisində bu saxlanılıb, tutulub, aparılıb. 19-cu polis bölməsində də deyiblər bizdə deyil. Polis idarəsinə, Sabunçu rayon polis idarəsinə getmişəm və orada da dəfələrlə, dünəndən bəri neçə dəfə biz Binəqədi saxlanma təcridxanasına gəlmişik, neçə dəfə Sabunçu rayon polis idarəsinə getmişik, onlar deyir ki, buradadır, bunlar deyir, yoxdur burada, oradadır. Binəqədi, nədir, Sabunçu polis idarəsinin saxlanma yerindədir, heç biri də boynunu almadı. Böyünləri, deməli, səhər-səhər də yenə demişdilər ki, şənbə günü rəisin, Sabunçu rayon polis idarəsi rəisinin qəbul günüdür. Qəbula gələrsən, qəbulda problemi deyərsən. Mən də məcbur oldum, yenə də gəldim. Səhər saat 9-da, demişdilər ki, 9-da burada oldum. 9-dan əvvəl də orada olduq və gözlədik. 1 saat, 2 saat, gələn kimi də dedik ki, bəs belə-belə qəbula gəlmişik. Dedilər ki, rəis gəlməyib. Dedim ki, rəis gəlməyib, başqa bir rəis heyətindən, rəhbərlikdən bir nəfərlə görüşək. Neynirsiniz? Dedim ki, bu dəfələrlə gəlmişik bura. Demişik, oğlumun yerini bilmək istəyirəm mən ki, bunu harda saxlayırlar. Görüşmək istəyirəm. Dedilər, rəis yoxdur. Orada ümumiyyətlə rəhbərlikdən heç kəs yoxdur. Və nəhayətdə də yenə dedilər ki, yox, burada deyil. Gedin Binəqədi təcridxanasına. Gəldik Binəqədi təcridxanasına. İndi hal-hazırda da oradayıq. Və dedim ki, burada da gələn kimi, dedim ki, mən Sadıqov Elgizin valideyniyəm və görüşmək istəyirəm. Dedilər ki, xəbər verdilər, dedilər ki, gözləyin, indi buranın rəisi, rəhbərliyi sizə məlumat verəcək, icazə verəndə sizi görüşə buraxaq.
Belə gözləyir. Amma məsələ burdadır ki, bizlə bunun Elgiz Sadıqovun axtarışında mənim yanımda olan, dəstək verən Allah razı olsun. Jurnalist Dəyanət Badayevdə mənim bir yer olub, gecə də axtarışda olub, mənim də bir yerdə məni tək buraxmayıblar. İndi də mənlə bura gəlmişdi. Mən deməli ayrı-ayrı maşınlarda gəlmişik. Burada deməli Dəyanət Babayev mənlə tez çatıb. Çatan kimi deyiblər ki, bəs Elgiz deyib ki, dostum gəlsin. Məsələ buradadır ki, Dəyanət Babayev sadəcə olaraq mənə görə buradadır və o axtarışda iştirak edir, həm də ki, jurnalist olduğuna görə, o sifətlə buradadır. Ona görə də indi məndən qabaq gələn kimi deyiblər ki, sən geç, dostunu istəyib ki, onunla görüşsün, keç içəri. Bunu keçirdiblər içəri, indi hələ də Dəyanət Babayev çıxmır. Və mən öyrəndim ki, yaxşı, sonra mənə dedilər ki, konkret olaraq, burada deyil oğlum, gedin Sabunçu rayon polis idarəsinə, orada olmalıdır. Dedim, yaxşı, onda Dəyanət axı bu içərdə mənim oğlumla görüşə giribdir. Dedilər ki, yox, sənin oğlunla görüşə girməyib, onun özünün ayrı bir problemi var, ayrı bir məsələdən ötəri giribdir və özünün də problemi var, onu gözləməyin. Bilmək olmaz ki, o nə vaxt çıxacaq, necə olacaq, çıxacaq ya çıxmayacaq ümumiyyətlə. İndi 3 saatdan artıqdır ki, buradayıq, Dəyanət baba evdə orada tutub saxlayıblar. Vəziyyət bu yerdədir. İndi bir də hələ deməli, biz belə məlum oldu ki, biz yenə də Elgiz Sadıqovun harada olduğunu bilmədik, tapa bilmədik. Dövlət orqanlarının heç biri bu barədə bizə məlumat vermir. Daxili İşlər Nazirliyinin 102 xidmətinə də zəng elədim və onlar da dedilər ki, biz indi onlara tapşırarıq, sizə dəqiq məlumat versinlər. Amma necə tapşırırlar bilmirəm, bizə məlumat verən, dəqiq məlumat verən yoxdur, gördüm deyən yoxdur. Bunun öldüsü, qaldısı məlum deyil. Bircə Daxili İşlər Nazirliyi bizə məlumat verir ki, bu adama 30 sutka həbs verilib və harada saxlanmasını Sabunçu rayon polis idarəsindən öyrəndik. Sabunçu rayon polis idarəsindən də öyrəndik, onlar bizə cavab vermədi. İkinci dəfə zəng elədik, dedilər ki, Sabunçu rayon məhkəməsindən öyrəndik. Bugün də şənbə günüdür. Məhkəmə işləmir, sabah da bazar günüdür işləməyəcək, birinci gün işləyəcək. Ona görə də biz məcburuq ki, qalaq dəqiq məlumatı birinci gün alaq. Amma məsələ buradadır ki, biz gözlədik, oradakı bu dəftərxananın işçiləri gəlsin, onlardan məlumat alaq. Həm də ki, qərarın surətini götürək ki, şikayət vermək imkanımız olsun, görək orada nə yazılıb. Nömrəsini tapdıq, deməli, hakimin köməkçisi ilə danışdıq. Hakimin köməkçisi şifahi olaraq telefonda bizə dedi ki, narkotik ittihamıdır, tiryək, bir də polisə müqavimət. İndi bizdə əlimizdə də hər hansı bir sənəd yoxdur. Yəni, məhkəmənin qərarı yoxdur ki, biz həmin qərara baxaq, məsələni dəqiqləşdirək və vəkil də onunla əlaqədar müəyyən tədbirlərini görsün. Nə qərarı vermirlər, nə harda olduğunu demirlər. Sadəcə olaraq bilir ki, Sabunçu rayon məhkəməsində buna 30 sutka verilib, nə olacaq, sonrası nə olacaq bilmirik. Amma ümumiyyətlə tapa bilmirik ki, özü ilə görüşək, ondan heç olmasa dedilər ki, qərar özündə olacaq, özündən alana. Özünün də yerini demirik. Ona görə də vəkilin girmə imkanı, axtarmaq imkanı yoxdur ki, o orderindən hara müraciət eləsin, hələ ki, bu aydın deyil. Bir dənə Müşfiq Quliyev bu dəqiqə yazdı ki, Dəyanət bəy 4-cü polis idarəsində saxlanılır. Bu dəqiqə indicə şərt bölümünə yazdılar. Dəyanət bəy 4-cü polis bölməsində. Halbuki bizlə bir yerdə gəlir. Məsələ buradadır ki, bu mənlə bir yerdə gəlir. İndi onu tutub saxlayıb var, belə çıxır ki. Bu nə olan şeydir, bu nə cür şeydir, bu nə idarəçilikdir, bu nə qaydadır belə. Bu mənlə gəlib, buradan mənlə gəlib, buradan girib içəri. Özü öz ayağı ilə, indi bu 4-cü polis bölməsində bunun nə işi var ki, yaxşı? Bu nədir belə, bu nə baş verir? Onlar nə inəmək istəyirlər? Bunlar bütün haradasa Azərbaycan cəmiyyətinin nədir bu, total maalədə nədir, nə olub ki, nə baş verir ki? Bu tamaşaçımızın verdiyi informasiyadır. Biz indi bu informasiyanı dəqiqləşdirməyə çalışacaq. Bizlərlə əlaqə saxlanmağa davam edirik. Əlavə fikriniz var? Hello.
əlavə sodur ki, mən hökumətə müraciət edirəm ki, bunu durdurmaq lazımdır da, bu repressiyanı durdurmaq lazımdır. Mən hesab edirəm ki, bunu davam etdirmək lazım deyil. Buna bir hesab edirəm, ehtiyac yoxdur. Bunu durdurmaq lazımdır. Yəni bu qədər olmaz da. Biraz hardasa hər şeyin bir sərhəddi var, həddi var. Bunu gözləyir, heç olmasa bu həddi gözləyir. Tamaşaçımız biri yazır ki, dua edəcəm ki, oğlan tez baza tez çıxsın. Allah dualarınızı qəbul edəsin. Çox sağ olun. Vüsal da yazıb ki, Dəyanət bəy bu hakimiyyətin sirkaplarını açıb göstərdiyi üçün onu da saxlayıblar. Allah köməyiniz olsun. İndi yeni informasiya alacaq. Bu dəqiqə hamımız üçün təhlükəli problemlə üz-üzəyik. Yəni, indi bizə də bir şey olmasa, yeni informasiyalar verməyə çalışacaq. Həm atasına, həm bizə. İndi məsələ dərinləşib. Mən indi bir də girəcəm bura. Soruşacağım, öyrənəcəm ki, doğrudan da onu 4-cü polis bölməsinə göndəriblər burada, saxlayıb göndəriblərmi? Ya yox, nə bilmirəm, bizə nə cavab verəcəklər. Hər halda mən soruşum, dəsərdənə biz onu gözləyirik. 3 saatdan artıqdır ki, onu gözləyirik biz burada. Ki, heç olmazsa, bizə ki deyirlər burada yoxdur, onu da götürək, çıxaq gedək. Oldu, çox sağ olun.